Şahsiyyət içərisində ən maraqlısı maraqlı figur məhz elə Arayik və Vardanyandır. Bəli. Ruben Vardanyandır. Nəyə görə? Çünki bu şəxslərin çox fərqli qlobal əlaqələri olan şəxslərdir. Məsələn, Ruben Vardanyan 30 ölkədə belə deyək, biz onu bank da deyə də bilək, deməyə də bilək, amma dırnaq arasında isə bank sahibidir. 30 ölkədə bu adamın maliyyə institutları var, yəni ona ortaqdır. Sizcə bir adamın niyə 30 ölkədə maliyyə deyək ki, institut olsun? Yəni bir insan bir yerdə deyək ki, uğurluysa, deyək ki, Türkiyədə bir bank açarsan, gedib ikinci filial açarsan, üçüncü filial açarsan, niyə 30 fərqli ölkədə bu olsun? Bu çirkli pullara görə. Əlbəttə ki, burada çirkli pulların yuyulması var, burada silah ticarəti var, deyək məşhur o Qalsiyan vardı, məşhur erməni silah taciri. Onunla bağlı biz faktlar da bir 2 il əvvəl, 3 il əvvəl açıqlamışdıq ictimaiyyətə ki, ben bu məsələn Paşinyan və digərləri deyildi tanımıram, amma İrəvanda Kalaşnikov zavodun fabrikinin açılmasında adamın şəkilləri var. Paşinyan Lintin kəsib o fabrikin. Bulqar silah tacirləri ilə, silah mafiyasıyla bağlanan şəxslər var. Suriya, Yordaniya və s. Və bütün bunlar maliyyə ayağı böyük ihtimal. Prigojin kimi bir adamdır. Bəli, bəli. Ruben Vardanyan özü Qasiyanla birlikdə elə Prigojinlə hətta mən deyərdim ki, bu məsələlərdə daha iri həcmli adamdır. Prigojinin işi əsas nə idi? Ancaq Vaqnerin maliyyə cəhətdə təmin edir. Amma bu 30 ölkədə maliyyə əməliyyatları aparıb. Və bu maliyyə əməliyyatları 30 ölkə arasında artıq nə əməliyyatları orada gedib, hansı çirkli pula yuyulub, silah, deyək ki, qaçaqmalçılıqdır, insan ticarəti olub, narkot tranzit var. Bu məsələn bir tərəfdir. Digər tərəfdən Vardanyanın Amerika Birləşmiş Ştatlarında və Qərbdə, fərqli ölkələrdə, xüsusilə ABŞ-da xüsusi əlaqələri var. Bu əlaqələr üzə çıxır. Məsələn, o gün mən baxdım, Hüseyin rəhbər Samantha Power çox insanlıq adına yaraşmayan bir tweet atmışdı. Deyir ki, demokratiyanın indiki kimi inkişaf elədiyi bir dövrdən tweeti silib yadımda qaldı qədər deyirəm. Sonra təzyiqlərə özü də başa düşdü, böyük səhv eləyib. O tweeti sildi. Yadında qaldı qədər tərcüməsində deyəcəm. Deyir ki, demokratiyanın indiki kimi inkişaf elədiyi bir dövrdə vəhşilər sivilizasiya üzərində qalib gəlir. Yəni, sizcə Samantha Power burada vəhşi dedikdə kimləri nəzərdə tutur, sivilizasiya dedikdə kimləri nəzərdə tutur? Və onun Vardanyanla da əlaqələrini... Və bunu deyən adam yardım təşkilatı rəhbərdir. Deyir ki, ABŞ deyir ki, Azərbaycana hərbi müdaxilə edəcək. Sən kimsən? Sənin işin nədir? Nə bilim, kəndçiyə traktor vermək, gübrə vermək, təlim keçmək, qadınlara deyək ki, şal toxumaq öyrətmək, xalça toxumaq öyrətmək, buna yardım etmək maliyyə olaraq. Sən ABŞ hərbi müdaxilə edəcək, etməyəcək, sən kongresdən, dövlət departamenti qərar verilməz, ona bu kongresin səlahiyyətində olan bir şeydir. Sən kimsən? İndi bəlli olur ki, niyə bunlar öz hədlərini aşan açıqlamalar edirlər? Bəlli olur ki, Samantha Power'in həm maddi əlaqələr olub, siyasi əlaqələr olub, həm də birbaşa şəxsi əlaqələr olub Ruben Vardanyanla. Bəli. Yəni bu dərəcədə açıq. Və yaxud da digər şəxslər ABŞ Kongresində, xüsusilə liberal çevrədə və burada çox maraqlı bir deyək, nüans ortaya çıxır. Ruben Vardanyan Rusiyanın, aydın məsələ Rusiyadan gələn bir oliqarxdır və Putinin Ermənistan üçün hazırladığı növbəti bir oliqarx rəhbər layihəsi idi. Tutmadı. Aldıra bilmədi və daha sonra da bəlli oldu ki, belə iki agentdir. Yəni həm də Rusiyadan qərbə məlumat daşıdı. Elə Rusiyanın onun üzərini xətt çəkməsinin səbəblərindən biri də oldu. Xatırlayırsa, o Rusiya pasportuna cırıb atmazdı və s. bütün bu hadisələr. Və burada istər-istəməz bəlli olur ki, bu qubin var, Rusiyanın çirkli maliyyə əməliyyatlarında iştirak eləyib, silah ticarətində iştirak eləyib. Mən sizə deyim ki, Ukrayna dövləti bəlkə də Vardanyanla bağlı sərt mövqeləri vardı. Bilmən, bəlkə də onu daha axı taşa veriblər. Çünki Ukraynadakı o hərbi əməliyyatlarda belə istifadə olunan bəzi deyək ki, Rusiyaya aid çiplər, silahlar və s. Vardanyan vasitəsilə əldə edilib. Bu mexanizmlər üzərindən əldə edilib. Ukraynada müharibədə propaganda yaparan kimdir? Rusiya FSB-nin 5-ci dairəsidir. Vardanyan həmin dairə çalışmış şəxs olub. Beləcə də Arayik və Qarabağ bütün rəhbər kadrosu. Bunlar FSB bağlı şəxslərdir. Yəni bunlar ona görə Paşinyan bunların üzərində heç bir söz sahibi deyildi. İndi sual ortaya çıxır. Vardanyan FSB-yə bağlı bir şəxsdir. Bəli. Rusiyanın çirkli pullarını yuyur, silah ticarət eləyir. Ukraynaya deyək ki, Ukrayna əleyhinə, ABŞ müharibə aparır Ukrayna əleyhinə. Açıq deyək, ABŞ Rusiyaya qarşı müharibənin elə rəhbərliyi ABŞ və Böyük Britaniya eləyir orada. Bəli. Rusiyan deyək ki, orada ABŞ-ın qarşısına o çıxacaq silahlara yardım göstərən, maliyyə yardım göstərən, sanksiyalar yayınmağa kömək edən şəxsdir. Bu şəxs necə olur ki, Rusiyaya qarşı xaç yürüşü elan eləmiş, ABŞ-dakı liberalların ən yaxın dostu olur.
biri ilə bir neçəsi maliyyə münasibətləri var, bir neçəsi maliyyələşdirir, bir neçəsi ilə deyək ki, fərqli dostluq münasibətləri var, ailəvi münasibətləri var, bəziləri ilə intim münasibətləri var, özür istəyirəm. Bu necə olur? Eyni zamanda da Ukraynada separatizmə dəstəkləyir. Bəli, Ukraynada, Donbasda ABŞ-a qarşı döyüşür. Həm ABŞ-ın müharibə apardığı və mübarizə apardığı, deyək ki, Rusiya Dövlət Təhlükəsizlik Xidmətinin, belə deyək, əməkdaşıdır, indi rəsmi, qeyri-rəsmi, hansı layihəsidir, şəkildə layihəsidir. Həm də ABŞ-ın ən liberal, ən demokrat institutun rəhbərləri ilə münasibətləri var. Yəni, Avropa, deyək ki, Avropa İttifaqında bir neçə qurma, deyək ki, maddi yardımlar, lobbyçilik fəaliyyəti qarşısında və s. ödənir. Bu məsələlər də artıq uza çıxır. Ancaq xüsusilə ABŞ-da, bu liberal qanad. Və yenə deyirəm, bu respublikaçılarla bağlı bir şey olsaydı, Trump administrasiyasıyla bağlı olsaydı, biraz da Trump'ı və bütün administrasiyasını xəyanətdə ittiham edərdilər ki, bunlar Rusya işləyirlər, Rusya, yaxşı, bu liberallar Biden administrasiyasıdır. Ona yaxın şəxslərdir, liberal zaman, sol çevrədir. Ukraynada Rusiya qarşı xaç yuş aparılır. Bu adama indi kim sahib çıxacaq? Əgər hər iki tərəfi agentlik işləyir. Məsələ odur ki, indi heç kəs sahib çıxa bilməyəcək. Hər iki tərəfi intinə. Bardayan bədbəxtçilik. Xərcləyib atdılar. Sahib çıxa bilməyəcək. Amerika nə deyəcək? Sahib çıxmaq istəyirlər. İndi Powell-ın açıqlaması olacaq, Dövlət Departamentindən ona yaxın şəxslər və yaxud yaxın şəxslərin xahiş elədiyi şəxslər açıqlama verəcək, Konqresdən açıqlamalar gələcək, Qərbdən fərqli liberal, sol liberal deyək, solçu liberal çevrələrdən açıqlamalar görəcək. Amma nə deyib sahib çıxacaqlar? Yəni, fakt ortadadır. Bu adam Ukraynada ABŞ-a qarşı fəaliyyəti var. Və Ukrayna dövləti, Ukrayna ordu kəşfiyyatı, Ukrayna kəşfiyyatı bunu təsdiqləyir. Bununla bağlı şikayətləri var Ukrayna kəşfiyyatının. İndi sən Azərbaycan nə deyib istəyəcəksən? Deyəcəksən ki, ABŞ-a qarşı Ukraynada mübarizə aparan, Rusiyanın, deyək ki, təhlükəsizlik orqanlarına xidmət eləyən bu şəxsi bizə ver. Və Rusiya üçün bizim fərqli şəxslərə deyək ki, rüşvət verən, lobbyçilik yaradan, çirkli pulların yolmasını həyata keçirən bu şəxsi azad elə. Azad elə, burax Amerikada yaşarsan, bunu deyəcəksin. Yəni, bizə necə tələb eləyəcəklər onu? Biz onun yəni, özü də çox gəlir. Yəni, pullarını müsadirə eləyə bilərik mi? Yəni, çünki həm də Qarabağdakı torpaqlardan, sərvətlərdən talan edərək o gəlirlər. Bilirsin, mən indi bilməm onu, rəsmi... Yəni, tək o deyil, Arakin də məsələn şərab zavodu var idi, Qarabağ Telekom şirkəti var idi. Yox, Qarabağda olanlar onsuz da Azərbaycan dövlətinin əlindədir. Yəni, aşağı-yuxarı o məsələ yəni ya dövlətləşdirilər, ya özəlləşdirilər hansısa bir şəkildə. Qarabağda olanlar onsuz da Qarabağdadır. Ancaq Qarabağdan zərər vurulub çıxarılan vəsaitlər varsa, deyək ki, Vardanyanın və ya başqalarının varsa, artıq onunla bağlı hansı prosedur işləyəcək. Deyək ki, orada İsveçkəli bir erməni vardı, gətirib Qarabağda qızıl çıxardırdı, o qızıl saatlərdə istifadə edirdi. Yəni, indi onunla bağlı əlbəttə ki, sən nə qədər qızıl çıxartmışsan, bunun haqqını ödəmişsən və ya necə ödəmişsən, qanunsuz fəaliyyət göstərmək, onunla bağlı cinayət işi açılmalıdır, kompensasiya tələb edilməlidir. Ən azından o vurduğu ziyan, deyək ki, Azərbaycan nə qədər orada qızılı gedib, nə qədər deyək ki, fərqli minerallar gedib, filiz xammallar gedib, bunlarla bağlı iş aparılmalıdır.